Azərbaycanda aqroturizm sahəsində fəaliyyət göstərəcək sayt yaradılır. Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyəti sədrinin müşaviri Vüqar Namazov CBC-yə müsahibəsində bildirib ki, yeni sayt aqroturizm subyektlərinin, fermer təsərrüfatlarının yaradılması istiqamətində kommunikasiyanın qurulmasına ehtiva edir. Vebsaytda aqroturizm sahəsi üzrə tur paketlər təklif olunacaq. Turistlər seçdikləri tur paketin ödənişini elektron qaydada apara biləcəklər. Saytın hazırlanması üzərində hazırlıqlar gedir və yaxın zamanda geniş ictimaiyyətə təqdim olunacaq. Vebsayt üzərindən həm turların, həm bilavasitə təsərrüfatların özlərinin bronlaşdırılmasıdır. Bu da geniş istifadəçi kütləsi üçün nəzərdə tutulub ki, bunun istifadəçiləri, həm tur şirkətləri, eyni zamanda da birbaşa olaraq turda iştirak etməyə maraqlı olan potensial turistlərdir. Ölkədə bu turizm istiqamətinin inkişafına nail olmaq üçün kompleks tədbirlər görülür. İndiyədək layihəyə 50 fermer təsərrüfatı qoşulub. Regionlara turların təşkili həyata keçirilib. Aqroturizmin şimal-qərb zonalarında inkişaf potensialı böyükdür. Bununla belə cənub bölgəsinə də turların təşkili nəzərdə tutulub. İndiyədək turlardan yararlananların sırasında xarici turistlər daha çoxdur. Bu sahədə aparılan təbliğat işləri və xarici ölkələrin təcrübəsini öyrənməsində əsas məqsədlərdən biri daha çox turistin aqroturizmə cəlb olmasıdır. 200-ün üzərində turist artıq təşkil olunmuş turlar vasitəsilə aqroturizmdə iştirak etmişdirlər, turist olaraq iştirak etmişdirlər. Bunların arasında uşaqlar, xaricilər, yaşlılar, orta yaşlılar, gənclər vardır, tələbələr vardır hətta. Yəni, belə deyək, tərkibi, o qatılan turistlərin tərkibi kifayət qədər zəngindir və bu say bu iki ayın rəqəmidir. Müsahibim deyir ki, hazırda bölgələrdə fermer təsərrüfatlarının identifikasiyası və təşkilatlanması üzərində işlər gedir. Layihə çərçivəsində fermer təsərrüfatlarının hazır vəziyyətə gətirilməsi üçün investisiya dəstəyi də nəzərdə tutulub. Bununla da fermerlər ənənəvi məhsul satışı ilə paralel əlavə gəlir əldə etmək imkanı da qazanırlar. Bu da kiçik və orta fermerlərin alternativ gəlir mənbələrinə çıxışı deməkdir. Layihə çərçivəsində fermerlərə təlimlər də keçiriləcək. 2021-ci ilin sonuna dək 500 fermerin layihəyə cəlb olması nəzərdə tutulur. Nailə Həsənova, İlkin Mehdiyev, CBC.